idman xəbərini təqdim edirəm. Bakıda təşkil olunacaq şahmat olimpiadasının keçirilmə vaxtı dəyişdirilib. Ölkəmizdə ilk dəfə təşkil olunacaq yarış nəzərdə tutulan tarixdən tez başlayacaq. Olimpiadanın paytaxtımızda bu il sentyabrın 14-dən 30-una kimi keçirilməsi planlaşdırılırdı. Amma ölkəmizdə sentyabrın 15-də yeni dərs ilinin başlanması ilə bağlı turnir irəli çəkilib. FIDE-nin yeni qərarına əsasən yarış sentyabrın 1-də start götürəcək və 14-də başa çatacaq. Bakıda təşkil olunacaq FIDE-nin konqresi isə sentyabrın 4-dən 14-ünə kimi olacaq.